Yasamalda 2 dənə 2 otaqlı mənzil ailə olmaq şərti ilə uzun müddətli kirayə verilir. Salam dəyərli izləyicilər, hər vaxtınız xeyir olsun. Paylaşımlarımızı bəyənib səhifəmizi takib etməyi unutmayın ki, satışa çıxarılan və yaxud da icarəyə verilən daşınmaz əmlaklar haqqında təcili, tam və ətraflı məlumatınız olsun. Hal-hazırda sizə təqdim etdiyim daşınmaz əmlak bina evidir. Yerləşir Yasamal rayonunda, Yeni Yasamal qəsəbəsində. Əsəd Əhmədov küçəsinin sonunda 77 nömrəli avtobus xəttinin sonuncu dayanacağına yaxın 9 mərtəbəli Leningrad layihəli binanın ikisi də birinci mərtəbəsində yerləşir. Hər birisi 2 otaqlı olmaqla tam təmirli və tam əşyalı olmaq şərti ilə ailə olmaqla uzun müddətli kirayə verilir. Binanın qazı, suyu, işığı daimidir. Yerləşdiyi ərazi məktəbə, bağçaya və bütün yaşayış obyektlərinə yaxın olmaqla bərabər bir neçə avtobus xəttinin dayanacağına da çox yaxın bir ərazidə yerləşir. Əgər sizin də satmaq istədiyiniz və yaxud icarəyə vermək istədiyiniz daşınmaz əmlakınız varsa, bölgəsindən asılı olmayaraq daşınmaz əmlakınızın şəkil və videolarını çəkib bizə göndərirsiniz və yaxud da zəng edirsiniz. Biz özümüz gəlib çəkiliş edib, özümüzə məxsus olan TikTok və YouTube səhifəmizdə sizin şəxsi telefon nömrənizlə paylaşım etməklə daha tez satışına və yaxud da icarəyə verilməsinə köməklik göstərə bilərik. Bir daha xatırladıram, bu mənzil yerləşir, daha doğrusu mənzillər yerləşir Yeni Yasamalda, Əsəd Əhmədov küçəsinin sonunda 77 nömrəli avtobus xəttinin sonuncu dayanacağına yaxın 9 mərtəbəli Leningrad layihəli binanın birinci mərtəbəsində. Ümumi sahəsi 55 kvadrat olan hər birisi qanuni 2 otaqlı, tam təmirli və tam əşyalı mənzildir. Ailə olmaq şərti ilə uzun müddətli kirayə verilir. Bu mənzillərin aylıq kirayə haqqı 450 manatdır. Mənzillər ayın 13-ü və 15-i boşalacaq. Bu və bu kimi daşınmaz əmlaklara sahib olmaq istəyirsinizsə və yaxud satmaq istəyirsinizsə, icarəyə verib icarəyə götürmək istəyirsinizsə 050 277 14 35 nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. Sağ olun, salamat qalın. Digər videolarımızda görüşmək ümidi ilə hələlik. Yeni Yasamalda təcili olaraq 2 otaqlı 88 kvadratlıq mənzil çox ucuz qiymətə satışa çıxarılıb. Salam dəyərli izləyicilər, hər vaxtınız xeyir olsun. Paylaşımlarımızı bəyənib səhifəmizi takib etməyi unutmayın ki, satışa çıxarılan və yaxud da icarəyə verilən daşınmaz əmlaklar haqqında təcili, tam və ətraflı məlumatınız olsun. Hal-hazırda sizə təqdim etdiyim daşınmaz əmlak bina evidir. Yerləşir Yasamal rayonunda, Yeni Yasamal qəsəbəsində, Əsəd Əhmədov küçəsində, Böyük Bravonun yaxınlığında yeni inşa olunmuş hündür mərtəbəli binanın sonuncu mərtəbəsində. Ümumi sahəsi 88 kvadrat olan 2 otaqlı, tam təmirli və bununla bərabər isitmə sistemi kombi olan bir mənzildir. Mənzil bütün əşyaları ilə birlikdə satılır. Videomuzu sonadək izləyin ki, qiyməti haqqında da məlumatınız olsun. Binanın yerləşdiyi ərazi məktəbə, bağçaya və bütün yaşayış obyektlərinə yaxın olmaqla bərabər bir neçə avtobus xəttinin dayanacağına da çox yaxın bir ərazidə yerləşir. Binanın qazı, suyu, işığı daimidir, liftləri işlək vəziyyətdədir. Əgər sizin də satmaq istədiyiniz və yaxud icarəyə vermək istədiyiniz daşınmaz əmlakınız varsa, bölgəsindən asılı olmayaraq daşınmaz əmlakınızın şəkil və videolarını çəkib bizə göndərirsiniz və yaxud da zəng edirsiniz. Biz özümüz gəlib çəkiliş edib, özümüzə məxsus olan TikTok və YouTube səhifəmizdə sizin şəxsi telefon nömrənizlə paylaşım etməklə daha tez satışına və yaxud da icarəyə verilməsinə köməklik göstərə bilərik. Bir daha xatırladıram, bu mənzil yerləşir Yasamal rayonunda. Yeni Yasamal qəsəbəsində, Əsəd Əhmədov küçəsində, Böyük Bravonun yaxınlığında yeni inşa olunmuş hündür mərtəbəli binanın sonuncu mərtəbəsində. Ümumi sahəsi 88 kvadrat olan qanuni 2 otaqlı, tam təmirli və bununla bərabər tam əşyalı olaraq mənzil satışa çıxarılıbdır. Mənzilin sənədi müvəqqəti olaraq müqavilədir. Çox yaxın vaxtlarda kupsa verilməsi də gözlənilir. Bu mənzilin qiyməti 135 min manatdır. Real alıcı olduğu təqdirdə yəqin ki, ev sahibi tərəfindən də endirim olunacaq. Əvvəldə də bildirdiyim kimi binanın yerləşdiyi ərazi məktəbə, bağçaya və bütün yaşayış obyektlərinə yaxın olmaqla bərabər bir neçə avtobus xəttinin dayanacağına da çox yaxın bir ərazidə yerləşir. Bu və bu kimi daşınmaz əmlaklara sahib olmaq istəyirsinizsə və yaxud satmaq istəyirsinizsə, icarəyə verib icarəyə götürmək istəyirsinizsə 050 277 14 35 nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. Sağ olun, salamat qalın. Digər videolarımızda görüşmək ümidi ilə hələlik. Yeni Yasamalda yeni inşa olunmuş binada 2 otaqlı mənzil 115 min manata satışa çıxarılıb. Salam dəyərli izləyicilər, hər vaxtınız xeyir olsun. Paylaşımlarımızı bəyənib səhifəmizi takib etməyi unutmayın ki, satışa çıxarılan və yaxud da icarəyə verilən daşınmaz əmlaklar haqqında təcili, tam və ətraflı məlumatınız olsun. Hal-hazırda sizə təqdim etdiyim daşınmaz əmlak bina evidir.
yerləşir Yasamal rayonunda Yeni Yasamal qəsəbəsində Məhəmməd Xiyabani küçəsində yeni inşa olunmuş 17 mərtəbəli binanın 2-ci mərtəbəsində ümumi sahəsi 55 kvadrat olan 2 otaqlı tam təmirli bir mənzildir. Sənəd müqavilədir. Tezliklə kupça verilməsi də gözlənilir. Binanın qazı, suyu, işığı daimidir. Liftləri işlək vəziyyətdədir. Binanın yerləşdiyi ərazi məktəbə, bağçaya və bütün yaşayış obyektlərinə yaxın olmaqla bərabər Məhəmməd Xiyabani küçəsindən keçən bütün avtobus xətlərinin dayanacağına da çox yaxın bir ərazidə yerləşir. Əgər sizin də satmaq istədiyiniz və yaxud icarəyə vermək istədiyiniz daşınmaz əmlakınız varsa, bölgəsindən asılı olmayaraq daşınmaz əmlakınızın şəkil və videolarını çəkib bizə göndərirsiniz və yaxud da zəng edirsiniz. Biz özümüz çəkiliş edib özümüzə məxsus olan TikTok və YouTube səhifəmizdə sizin şəxsi telefon nömrənizlə paylaşım etməklə daha tez satışına və yaxud da icarəyə verilməsinə köməklik göstərə bilərik. Bir daha xatırladıram, bu mənzil yerləşir Yasamal rayonunda Yeni Yasamal qəsəbəsində Məhəmməd Xiyabani küçəsində yeni inşa olmuş hündür mərtəbəli binanın 2-ci mərtəbəsində ümumi sahəsi 55 kvadrat olan 2 otaqlı, tam təmirli, isitmə sistemi kombi olan bir mənzildir. Binanın qazı, suyu, işığı daimidir, liftləri işlək vəziyyətdədir. Binanın yerləşdiyi ərazi ilk öncə də bildirdiyim kimi məktəbə, bağçaya və bütün yaşayış obyektlərinə yaxın olmaqla bərabər bu ərazidən keçən bütün avtobus xətlərinin dayanacağına da çox yaxın bir ərazidə yerləşir. Mənzilin qiyməti 115.000 manatdır. Sənəd müqavilədir. Çox yaxın vaxtlarda kupça verilməsi də gözlənilir. Bu və bu kimi daşınmaz əmlaklara sahib olmaq istəyirsinizsə və yaxud satmaq istəyirsinizsə, icarəyə verib icarəyə götürmək istəyirsinizsə 050 277 14 35 nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. Sağ olun, salamat qalın. Digər videolarımızda görüşmək ümidi ilə hələlik. Baxın görün Yeni Yasamalda belə bir qiymətə qanuni otaqlı mənzil var ya yoxdur. Salam dəyərli izləyicilər, hər vaxtınız xeyir olsun. Paylaşımlarımızı bəyənib səhifəmizi takip etməyi unutmayın ki, satışa çıxarılan və yaxud da icarəyə verilən daşınmaz əmlaklar haqqında təcili, tam və ətraflı məlumatınız olsun. Hal-hazırda sizə təqdim etdiyim daşınmaz əmlak bina evidir. Yerləşir Yasamal rayonunda Yeni Yasamal qəsəbəsində Əsəd Əhmədov küçəsində Böyük Brabonun yaxınlığında yeni inşa olmuş hündür mərtəbəli binanın 2-ci mərtəbəsində ümumi sahəsi 63 kvadrat olan qanuni 2 otaqlı, tam təmirli bir mənzildir. Sənədi kupçadır, ipotekaya yararlıdır. Yerləşdiyi ərazi məktəbə, bağçaya və bütün yaşayış obyektlərinə yaxın olmaqla bərabər bu ərazidən keçən bütün avtobus xətlərinin dayanacağına da çox yaxın bir ərazidə yerləşir. Əgər sizin də satmaq istədiyiniz və yaxud icarəyə vermək istədiyiniz daşınmaz əmlakınız varsa, bölgəsindən asılı olmayaraq daşınmaz əmlakınızın şəkil və videolarını çəkib bizə göndərirsiniz və yaxud da zəng edirsiniz. Biz özümüz gəlib çəkiliş edib özümüzə məxsus olan TikTok və YouTube səhifəmizdə sizin şəxsi telefon nömrənizlə paylaşım etməklə daha tez satışına və yaxud da icarəyə verilməsinə köməklik göstərə bilərik. Bir daha xatırladıram, bu mənzil yerləşir Yasamal rayonunda Yeni Yasamal qəsəbəsində Əsəd Əhmədov küçəsində Böyük Brabonun yaxınlığında yeni inşa olunmuş hündür mərtəbəli binanın 2-ci mərtəbəsində ümumi sahəsi 63 kvadrat olan qanuni 2 otaqlı, tam təmirli, sənədi kupça olan bir mənzildir. Binanın qazı, suyu, işığı daimidir, liftləri işlək vəziyyətdədir. Əvvəldə də bildirdiyim kimi binanın yerləşdiyi ərazi məktəbə, bağçaya və bütün yaşayış obyektlərinə yaxın olmaqla bərabər bu ərazidən keçən 77, 211, 194 nömrəli avtobus xətlərinin dayanacağına da çox yaxın bir ərazidə yerləşir və hətta inşaatçılar metoduna piyada 10 dəqiqəlik məsafədədir. Əvvəldə dedim sizə ki, yəni belə bir qiymətə Yeni Yasamalda qanuni 2 otaqlı mənzil tapmaq olmaz. Bu mənzilin qiyməti sənədi kupça olmaqla bərabər 166.000 manatdır. Bu və bu kimi daşınmaz əmlaklara sahib olmaq istəyirsinizsə və yaxud satmaq istəyirsinizsə, icarəyə verib icarəyə götürmək istəyirsinizsə 050 277 14 35 nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. Sağ olun, salamat qalın. Digər videolarımızda görüşmək ümidi ilə hələlik.